Azərbaycanda aylıq minimum əmək haqqı saatlıq minimum əmək haqqı ilə əvəz edilə bilər. Reportun əldə etdiyi məlumata görə bu Dünya Bankı qrupunun Business Ready hesabatının işçi qüvvəsi indikatoru ilə bağlı müvafiq sahədə təkmilləşmələrin və kommunikasiyanın həyata keçirilməsinə dair 2024-cü il üzrə yol xəritəsində öz əksini tapıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə bu il iyulun 1-nə dək aylıq minimum əmək haqqının saatlıq minimum əmək haqqı ilə əvəz edilməsi ilə bağlı təklifləri hazırlaması və aidiyyatı üzrə təqdim etməsi tapşırılıb.